Ya Hüseyn, kimsən kimi öz xanimanından keçər? Ya Hüseyn, kimsən kimi öz xanimanından keçər? Kimsənin tək həm yolundan başı canından keçər. Kimsənin tək həq yolunda başı canından keçər. Kimsənin tək tərk edər cahı celalın. Ya Hüseyn, kim verər yəğmaya sən tək mülkü malın? Ya Hüseyn, kim görər zillətdə öz əhli əyalin? Ya Hüseyn, kim Əli Əkbər kimi Novruz cavanından keçər? Kim Əli Əkbər kimi Novruz cavanından keçər? Hər nə ki zülmü sitəm etdi sənə əhli cəfa, tab edib cüri cəfaya, bir bəbir oldur rızaya. Hansı aşiq sən kimi ey padişahi Kərbəla? Bir bəbir məşuqəsinin imtihanından keçər. Bir bəbir məşuqəsinin imtihanından keçər. Tökdülər zülmü sitəmlə Zeynəbin göz yaşını, öldürüblər Həzrəti Əbbas tək qardaşını. Hansı şahın kəsdilər təşnə sənin tək başını? Hansı şahın başı düşmənlər qabağından keçər? Hansı şahın başı düşmənlər qabağından keçər? Yusifi Yəqubidən çünki fələk dur eylədi, pirkən an ağlamaqdan gözlərin kür eylədi. Sən kimi tab etmədi sübhi məsa şur eylədi. Aşiqi hədsən kimi afəqanından keçər. Aşiqi həyəqsən kimi afəqanından keçər. Nə rəvadır ərmələr zülmündə tüğyan eyləsün, əmmələrin bağrını min zövr ilə qan eyləsün. Şir xavrən əsğəri bir tirə qurban eyləsün. Əsğərin xalid məgər məhşərdə qanindən keçər? Əsğərin xalid məgər məhşərdə qanindən keçər? Bu müsibət aləmi zar pərişan ağladır, daima qəmginədir
üçün əbrini çan ağladır. Gör necə bəzmi əzadə şiələr qan ağladır. Racinin hər nüqtəsi şirki bəyanindən keçər. Racinin hər nüqtəsi şirki bəyanindən keçər. Ya Hüseyn kimsən kimi öz xanimanindən keçər. Kimsənin tək həq yolunda baş canindən keçər. Kimsənin tək həq yolunda baş canindən keçər. Aşıq başı məşuqə fədam olmasa olmaz. Aşiq başı məşuqəm fədaya olmasa olmaz. Bu rəsmi rəhi eşqüdü gəyər olmasa olmaz. Aşiq gər olam padişahim məşruq məğrib məşuqə qapısında gədaya olmasa olmaz. Məşuqə qapısında kədaya olmasa olmaz.